Milli diasporun formalaşmasında, Azərbaycan lobisinin inkişafında 31 dekabr Dünya Azərbaycanlıların Həmrəyliyi gününün təsis edilməsi başlıca rol oynayıb. Çünki Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 1991-ci il 16 dekabr tarixli qərarı dünyadakı bütün soydaşlarımızı ana vətən Azərbaycan üçün birliyə səsləyirdi. Bununla yanaşı, diasporun yaranması, güclü olması üçün vahid fikir, ideologiyada tələb olunurdu. Bu isə ümumili lider Heydər Əliyevin banisi olduğu Azərbaycançılıq ideologiyası oldu. Böyük Azərbaycanlının həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam frazası qürbətdə yaşayan soydaşlarımızın içindəki vətən sevgisini sanki alovlandırdı. Təcrübəli siyasi xadim yaxşı bilirdi ki, müstəqilliyini yeni elan etmiş dövlətin beynəlxalq dayaqlarının möhkəmləndirilməsində lobbiçilik fəaliyyətinin mühüm əhəmiyyəti var. Bu səbəbdən də Heydər Əliyev Fransaya ilk rəsmi səfərində, yəni 1993-cü ildə bu ölkədə yaşayan azərbaycanlıları bir yerə topladı. Paris'teki Krion otelində baş tutmuş həmin o tarixi görüşdə, hazırda Fransada inkişaf etməkdə olan, imkanları sürətlə genişlənən Azərbaycan diasporunun əsası qoyuldu. Heydər Əliyev Fransada Azərbaycan diasporunun təməllərini demək olar ki, bizimlə görüşdən sonra qoydu. 93-cü ildə, 97-ci ildə bizi yomaqla, tövsiyələri ilə, özünün ağıllı məsləhətləri ilə demək olar ki, bizim bir diaspora kimi formalaşmamızın banisi o oldu. 1994-cü ilin yanvarında Ulu Öndər Bakıda Almaniyada yaşayan azərbaycanlıların bir qrupunu qəbul edir. Bu görüşün də Avropadakı, xüsusilə Almaniyadakı soydaşlarımızın milli ictimai fəaliyyətinə təsiri böyük olur. Ümumilli lider Heydər Əliyevin 1996-cı ilin iyununda Almaniyaya rəsmi səfəri zamanı ilk görüşünü bu ölkədəki Azərbaycan icması ilə keçirməsi də təsadüfi deyildi. Mən özüm üçün bir böyük bayramıdır ki, Azərbaycanın prezidenti Almaniyaya gəlir. Ondan əlavə və bizi görmək istəyir, bizimlə söhbət eləmək istəyir. Onun danışmağı, onun söhbəti çox adama çox ruh verirdi. Həqiqətən buydu. Və tamam söhbətlərindən, nə qədər söhbətdə hamısı bizlər yək bir olaq. Soydaşlarımızın ən çox yaşadığı və əlaqələrin yaxşı olduğu ölkə, qonşu Rusiyada da diasporun təşkilatlanmasına ehtiyac var idi. MDB ölkələri dövlət başçılarının növbəti zirvə görüşündə iştirak etmək üçün Moskvada olan Heydər Əliyev Rusiyada azərbaycanlıların ilk böyük diaspor təşkilatının formalaşmasında iştirak etdi. Kim həqiqi azərbaycanlıdırsa, kim öz torpağını, valideynini sevirsə, indi onun üçün bir Azərbaycan var, bir Azərbaycan torpağı var və Azərbaycan dövləti var. Bu fikirlər 2000-ci ilin iyunun 22-sində məhz burada. Ölkəmizin Rusiyadakı səfirliyinin binasında Azərbaycan diasporunun təsis yığıncağında iştirak edən xalqımızın ümumilli lideri Heydər Əliyev tərəfindən səsləndirilib. İlk görüş olmasına baxmayaraq, Ulu Öndərin Rusiyadakı Azərbaycan icma nümayəndələrinin toplantısına gəlməsi əlamətlər hadisə kimi tarixə düşür. Və məhz Ulu Öndər Heydər Əliyevin diaspor quruculuq sayəsində həyata keçirdiyi siyasət nəticəsində bugün Rusiyanın 70-dən çox regionunda diaspor təşkilatları uğurla fəaliyyət göstərir. 2001-ci il noyabrın 9-u və 10-da Bakıda keçirilən Dünya Azərbaycanlılarının birinci qurultayı isə Azərbaycan tarixinə diaspor quruculuğunda böyük bir prosesin başlanıcı kimi daxil oldu. Diaspora qurultayına biz buradan çox böyük bir delegasiya ilə getmişdik. 25 nəfərdən çox delegasiyada üzvlər var idi və o vaxtı səfir Eleonora Hüseynova məni bu delegasiyaya rəhbər qoymuşdu. Bu möhtəşəm bir addım idi. Çünki indiyənə kimi elə bir nə addım, nə bir ideya, nə bir hərəkət olmamışdı. Azərbaycan bir diaspora kimi bu birinci qurultaydan anadan oldu. Qurultaydan ümumili lider Heydər Əliyev xaricdəki həmvətənlərimizlə sistemli iş aparılmasını təşkil etmək, soydaşlarımız arasında milli birliyin möhkəmləndirilməsini təmin etmək məqsədi ilə xüsusi dövlət qurumunun yaradılması ideyasını da irəli sürdü və onun 2002-ci il 5 iyul fərmanı ilə söz gedən qurum xaricdə yaşayan azərbaycanlılarla iş üzrə dövlət komitəsi yaradıldı. Ötən dövr ərzində aparılmış məqsədyönlü işlər nəticəsində Avropada, Şimali Amerikada, MDB məkanında və bir çox ölkədə yeni Azərbaycan icmaları formalaşdırılıb. Ümumiyyətlə, diaspor quruculuğu konkret zamanla məhdudlaşmayan, daim gərgin əmək və fəaliyyət tələb edən bir prosesdir.
Odur ki, milli liderin əsasını qoyduğu bu proses bugün də uğurla davam etdirilir. Xalid Əli, Elzar Ağayev, Nemət Əkbərli, Zakir Musayev, Musal Qaraca, ASTV Xəbər.